Ümummilli lider Heydər Əliyevin vəfatının 16-cı il dönümü ilə əlaqədar Xaçmaz şəhərində izdihamlarının mərasimi keçirilib. Səhər saatlarından başlayaraq rayon sakinləri axın-axın Heydər Əliyev adına parka gəlib, Ulu Öndərin abidəsini ziyarət edib, abidə önünə gül çiçəyi düzüblər. Mərasimdə rayonda fəaliyyət göstərən idarə, müəssisə və təşkilatlar kollektiv şəkildə iştirak ediblər. Ulu Öndər Azərbaycan tarixinə müstəqilliyimizin memarı, dövlətçiliyimizin xilaskarı kimi düşüb. Dahi rəhbər azərbaycançılıq ideyasının yaradıcısı olub, vətənin müstəqilliyi inkişafı üçün möhtəşəm işlər görüb. Ulu Öndərimiz bir dəfə demişdi ki, vaxt gələcək ki, Azərbaycan dünyaya bir günəş kimi parlayacaqdır. Bu Ulu Öndərimizin dahiliyi və onun elə o vaxtdan Azərbaycan xalqının, Azərbaycan dövlətinin inkişafı üçün götürdüyü o strateji xətti görürdü, xəttin nəticələrini görürdü. Quba ictimaiyyəti də ümummilli liderin abidəsini ziyarət edib, xatirəsinə ehtiramla anıblar. Azərbaycanın 10 illiklər ərzində qazandığı nailiyyətlər Ulu Öndərin adı ilə bağlıdır. Onun rəhbərliyi ilə istər keçmiş sovetlər dönəmində, istərsə də müstəqillik illərində ölkəmiz böyük inkişaf və tərəqqi yolu keçib. Dahi şəxsiyyət kimi böyük ideyaların müəllifi Heydər Əliyev Azərbaycanın ən yeni tarixində silinməz izlər qoyub. Heydər Əliyev düzdür, cismən bizdən ayrılıb. Amma Heydər Əliyevin ruhu Azərbaycan dövləti üstündə, dövlətçiliyi üstündə daimi var və olacaq da. Ulu Öndərin ölməz xatirəsi daim bizim xalqımızın qəlbində əziz yaşayacaq. Ona görə ki, bugün biz əldə etdiyimiz bütün uğurların təməlində Ulu Öndərin Azərbaycan xalqı üçün həyata keçirdiyi gözəl işlərin uğurlu gələcək vəd etmişdir və o gələcəkdə biz artıq görürük. Anın mərasimində yaşanan izdiham xalqın öz böyük oğluna olan məhəbbət və ehtiramının nümunəsidir. Görkəmli dövlət xadimi, əvəz olunmaz lider Heydər Əliyevin irsinin təbliği və şəxsiyyətinin yad olunması məqsədi ilə keçirilən silsilə tədbirlər, mərasimlər bir daha göstərir ki, xalqın Heydər Əliyevə məhəbbəti əbədidir. Elmar Əbülfətoğlu, Rizvan Hacıyev, Xaçmaz, Quba.